Mahnı oxuyanda operatorların güclə kadra saldığı adam. Mahnıların üzərinə limon sıxıb oxuyan müğənni. Dünyada DJ-lərin tapılmadığı vaxtda cənub toylarını öz miksları ilə coşduran sənətkar. Elcanlıda görəcəksiniz. İkinci, üçüncü dəfədir görürsünüz, amma hər gəlişində bir pozitiv enerji gətirir. Cavad Rəcəbov Elcanlıdadır dostlar. Helen yoza, Helen yoza, Helen yoza, Helen yoza, Helen yoza.
Nəinki insanları riqqətə gətirən musiqi. Su altında balıqları belə rəqs elətdirəcək mahnı. Dünyanın bütün canlılarını hərəkətə gətirən mahnı. Helelyon Selloza nə deməkdir? Yəni bir gözələ halay çəkirlər və onu tərif edirlər. Gözəllərin gözəli Helelyoza. Helelyoza. Bəli. Helelyoza. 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 Hel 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 Helelyoza. Helelyoza. Hel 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 Helelyoza. Desən ki ölü buyur bu can Helelyoza. Zənn elə bir əsir məni Helelyoz, Helelyoz Halıma bax gülür cahan Helelyoz, Helelyoz Qəmzələrini kəsir məni Helelyoz, Helelyoz Dududum, dudum Ha, huy Dududum, dudum Hu, hu Dududum, dudum Hu, hu Dududum, dudum Ha, huy Hu Möhtəşəm